Assalamu aleykum, dəyərli izləyicilərimiz. Qəbələ rayonunun tam mərkəzində super bir torpaq təklifimiz var, 6 sotlu torpaq sahəmiz. Kirayə məqsədi üçün, şəxsi tikili üçün ideal bir təklifdir. Dəyərindən aşağıdır demək olar. Bir sotunun qiyməti 10.000 manata təklif olunur, amma endirimimiz də olunacaq sahibi tərəfindən inşallah. Torpağımız dağ mənzərəli torpaq sahəsidir. Tam mərkəzdədir, bütün kommunal xətləri mövcuddur. 3 sotunun sənədi var. 3 sotu bələdiyyə sənəddir. Satan şəxs deyir ki, sənədlərin özüm xərcini qarşılayacağım, düzəldəcəm və alan şəxsə verəcəm. Torpaq sahəmizin tam görüntüsünü çəkək. İçərisində cürbəcür meyvə ağacları var. Tam yaşıllı olan, çox sakit məhlədir. Çox gözəl məhlədir. Ətraflı məlumat üçün səhifəmizdə nömrəmiz qeyd olunur.